Bizim bugün kümen üstəyəm, nəqmə də yaxşıdır, söz də yaxşıdır. Bizim bugün kümen üstəyəm, nəqmə də yaxşıdır, ya, söz də yaxşıdır, ya, ruha qıdam verəyəm. Musiqimizdə nəqmə də yaxşıdır, ya, söz yaxşıdır. Alay tatlı. Ağaz bəhrəsindən heç olmasın kəm Ağaz bəhrəsindən heç olmasın kəm Hər kəsin könlündə qoy gülsün aləm Övlədə qıl olsun nə kədər nə Bəhrəsindən heç olmasın kəm Hər kəsin könlündə qoy gülsün aləm Oqdan aqıl olsun nə kədər nə qəm Olsun nə kədər, nə qəm oğlan nə yaxşıdır, qız nə yaxşıdır Ay uymadın ya da şöhrətə Uymadım dünyada ya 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 şöhrətə yadım Uymadım dünyada şöhrətə yada ötən günlərini vermə dünyada Ay Vahid müəllim bu gözəl yaşadığım fani dünyada Həştəh də yaxşıdır ya Yüzdə yan, sünə bana bana ya, bədədə bana